Tabanda siz əziz tamaşaçılar, sabahınız xeyir olsun bir daha və biz indi karantin dövründə qidadan, qida alışverişindən daha çox danışacağıq. Necə olmalıdır? Bu suallara cavab verən bizim qonağımız Rəna xanım Səfərovadır. Xoş gəlmisiniz. Qida Təhlükəsizliyi İnstitutunun şöbə müdiri, moleküler biologiya üzrə fəlsəfə doktoru. Sizi burada görməyə çox şadıq. Çox sağ olun. Özünüzü yaxşı sevirsiniz. Bəli, çox yaxşı. Lap yaxşı. Karantin qidalanması. Ümumiyyətlə, belə bir anlayış varmı? Yəni, konkret bir anlayış və adi qidalanmadan fərqi nədir, necə qidalanmalıyıq? Bu haqda zəhmət olmasa bizə deyin. Ümumiyyətlə, karantin anlayışı deyilən elə bir anlayış yoxdur. Ümumiyyətlə, insan hər zaman düzgün qidalanmalıdır, balanslaşdırılmış qidalanmalıdır. Balanslaşdırılmış qidalanma deyəndə nə nəzərdə tutulur? Bura daxildir ki, gündəlik bizim qida rasionumuzda bütün vitaminlər olmalıdır. A vitamini, B vitamini, C, D, E, yəni B6 vitamin, B qrup vitaminlərin hamısı daxil olmalıdır. İnsanlar bol-bol su içməlidirlər. Yəni bu hamısı balanslaşdırılmış qidalanma adlanır. Məsələn, pandemiyadır, xəstəlik yayılıbsa, biz C vitaminini artırıb digər vitaminləri yeməməliyik. Bu düzgün deyil. Bu mövzuya da mən toxunacağam biraz sonra. Bəzi insanlar düşünürlər ki, bizdə belə hallar olub, müraciətlər olub ki, ancaq C vitamini ilə qidalanıblar. Külli miqdarda sarımsaq, soğan və digər vitaminlərlə istifadə etməyiblər. Bu da onların mədələrini zədələnməsinə gətirib çıxarmışdır. Kimisə əksinə sarımsağı çox yeyib və həmçinin nə bahalaşmışdı bizdə? Zəncəfil, sarımsaq, bəli, çox yemişdilər, digər qidalardan istehlak etməmişdilər və beləliklə mədələrini zədələmişdilər. Ona görə elə gündəlik həyatda da normal qidalanmaq lazımdır, bol-bol su içmək lazımdır və karantin rejimində, yəni xüsusi qidalanma deyilən bir anlayış yoxdur. Rəna xan, bu sualın davamı olaraq, bəs risk qrupuna aid olan insanların, onların xüsusi qidalanması var mı? Bilirsiniz, risk qrupuna daxil olan insanlar bura xroniki xəstələrdir, burada yaşı az olan uşaqlardır. Və ümumiyyətlə, belə deyək, mən daha öncəki suala bir əlavə olaraq demək istəyirəm ki, burada İnsan ilk öncə hər zaman çalışmalıdır, nəinki koronavirusa, ümumiyyətlə digər yoluxucu xəstəliklərə də tutulmasın, immun sistemini güclü saxlamalıdır. İmmun sistemi saxlamaq üçün biz qeyd elədik, bütün vitaminlərdən istifadə olunmalıdır və ən əsas bir şey zərərli vərdişlər, yəni zərərli qidalanma və vərdişlərdən əl çəkməlidir. Xüsusilə karantin dövründə buna riayət etmək lazımdır. Bura aiddir, məsələn, xroniki yuxusuzluq, yəni normal yatmaq lazımdır. Bura aiddir az hərəkətlik, siqaret çəkmək, spirtli içkilər istifadə etmək. Bura aiddir həmçinin bizim xroniki xəstələr, şəkərli diabet, xərçəng xəstələri və digər xəstələr. Bunlar xüsusi bu, yəni öz əvvəlki həmişə istifadə etdiyi rejimlərinə riayət etməlidirlər ki, immun sistem aşağı düşməsin. Xüsusi qrup, yəni xroniki xəstələr, biz dedik ki, bura şəkərli diabetlərdir və digər uzun müddət sürən xəstəliyi olan insanlar, əlbəttə ki, onlar necə qidalanmalıdırsa, hansı pəhrizləri saxlamalıdırlarsa, ona daha düzgün riayət etməlidirlər ki, yenə də gəlir çıxır immun sistemi, immun sistem aşağı düşməsin. İnsanlar karantində müxtəlif məkanlara getməklərini məhdudlaşdırdılar. Öz istəkləri ilə və yaxud da məcburi şəkildə. Amma hər kəs demək olar ki, həftədə bir dəfə marketə getməli idi, bazarlıq etməli idi. Çünki bizim ən vacib tələbatlarımızdan biridir. Ən böyük sual da bu məqamda yaranırdı. Ailənin bir üzvü bazarlığa gedib gəlirdi. Onun aldığı ərzaqlardan da virusa yoluxma ehtimalı var deyə düşünənlər var. Bəzilərimiz dezinfeksiya edirik, bəzilərimiz dezinfeksiya etmirik və bunun üçün müxtəlif üsullardan istifadə edirik. Sizcə mümkündürmü bazarlıqdan gələn ərzaqdan bizə virus yoluxsun? Bəli, mümkündür. Belə ehtimal var. Bizim agentliyə, Azərbaycan Qida Təhlükəsizliyi agentliyinə dəfələrlə müraciətlər olmuşdu, suallar olmuşdu. Biz bu sualları çalışmışdıq, yəni düzgün, doğru cavablandıraq ki, insanlarda narahatçılıq olmasın. Bəli, o ehtimal var. Çünki marketlərə çox insanlar daxil olur gün ərzində və onların arasında kimsə bu virusa yoluxmuş varsa, asqırarsa, öskürərsə, əli ilə toxunarsa, həmin sətlərdə, yəni qida biz çalışırdıq ümumiyyətlə agentlik olaraq da nəzarət edək ki, əksər qidalar qablaşdırılmış şəkildə satışa çıxarılsın.
Hal-hazırda agentlik buna da xüsusi nəzarət edir və postpandemiya dövründə də nəzarət olunur, olunacaq da. Və amma həmin səthlərdə, yəni həmin virus bir neçə saatdan, bir neçə günə qədər hətta qala bilər. Necə dezinfeksiya edə bilərik? Bunu marketlər özləri də həmin dezinfeksiya işlərini edir. Amma bəzən ola bilər ki, alış-veriş zamanı bu tez bir zamanda ola bilər və digər alıcı bunu artıq ala bilər. O evə gətirdiyi zaman, ümumiyyətlə bizdə belə bir təlim var idi, dəfələrlə biz onu yəni, işıqlandırırdıq. Ümumiyyətlə, bazarlıqdan gələn insan dərhal keçməlidir mətbəxə və həmin özünlə bazarlıqdan gətirdiyi belə deyə, məhsulları hər yerə yox, birbaşa mətbəxdə bir yerə yerləşdirməlidir, qoymalıdır. Oradan çıxarılan, alınan belə deyə, qida məhsulları qablaşdırmadadırsa, o qablaşdırmaların səthləri yuyula bilər və yaxud silinə bilər. Məsələn, belə deyək, içkilərdirsə, dəmir qablardadırsa, plastmas ağzı germetik bağlı qablardadırsa, onlar hətta axan su altında sabunlu su ilə, belə sabun vasitəsi ilə yuyulub, qurudulub, soyuducunu rəflərinə qoyula bilər. Bəzi insanlar evdə yüngül dezinfektantlardan da istifadə edirdilər. Məsələn, spirtdən də istifadə olunurdu. Adi dəsmalına səthlər. Yəni, qidanın özü yox, onun qablaşdırması yuyulub, təmizlənə bilər. Bir şərtlə ki, onun ağzı germetik bağlı olsun ki, içəriyə su daxil olmasın. Elə Rəna xanım, qablaşdırmadan gəlin danışaq. Bu karantin dövründə xüsusilə bizim üçün, istehlakçı üçün əhəmiyyətli olan məsələ də məhsulun qablaşdırılması oldu. Bu məsələyə kim nəzarət edir və nəzarət hansı səviyyədədir? Ümumiyyətlə, bütün belə deyək, elə məhsullar var ki, onlar qablaşdırıla bilir və onlar mütləq şəkildə, xüsusilə pandemiya dövründə qablaşdırılmalıdır. Buna Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi olaraq, yəni bizim agentlik nəzarət edir, mütəmadi olaraq monitorinqlardır, həm marketlərdə, ümumiyyətlə, bütün İAŞ müəssisələrində buna nəzarət var. Bəzi qidalar var ki, onlar termik emal olunmadan, yuyulmadan, təmizlənmədən insan onu istehlak edir. Məsələn, bura çörək məmulatlarıdır, un qənnadı məmulatlarıdır, quru meyvələrdir. Ondan sonra meyvə tərəvəzlərdir ki, onlar açıq şəkildə satılır. Amma bu çörək və un qənnadı məhsulları ki, biz birbaşa alan kimi istehlak edirik, onlar xüsusi vitrin arxasında satılmalıdır, açıq şəkildə satılmamalıdır. Buna, yəni, qısa deyəcəm, yəni akta olaraq biz buna nəzarət edirik və vitrinin arxasında mütləq şəkildə bir şəxs dayanır, yəni satıcı. O, mütləq şəkildə təmin olunur, deməli, xüsusi qoruyucu geyimlərinə. Burada maskadır, əlcəkdir, xüsusi geyimdir. Onunla dayanır həmin vitrin arxasında və alıcılar yaxınlaşdıqca onların istəyinə uyğun olaraq nə istəyirlərsə, o xüsusi paketlərə qoyulur və onlara təqdim olur. Yəni, burada alıcı özü birbaşa satılan qida məhsulu ilə açıq şəkildə, yəni təmasda olmur. Və bu qadağandır, ümumiyyətlə buna icazə verilmir. Pandemiya dövründə. Misal üçün, biz evdə qidaları seleksiya edirik. Yəni, elə məhsullar var ki, onları sirkəli sodalı suda dezinfeksiya edirik. Elə məhsullar var ki, onu gələn kimi, hətta çay paketlərini belə qablaşmasından çıxardırıq. Məhsulun özünü, yəni toxunulmayan məhsulun özünü saxlayıb qablaşmanı atırıq. Və elə məhsullar var ki, bunu etmək mümkün deyil. Onları eyvanda, axşam saxlayırıq səhərə qədər ki, ən azı 12 saat sərin mühitdə qalsınlar və gün altında qalmasınlar virus. Bu da variant ola bilər. Bəli, düzdür. O haqda da suallar daxil olmuşdu bizim aktaya. Şəxsən mən özüm də cavablandırmışdım. Deməli, bizdə elə məhsullar var ki, bura xüsusilə aid meyvə tərəvəzlər, məsələn, portağaldır, narıngidir, soğandır, kartofdur. Biz bunları yub, qurudub qoya bilmirik, çünki onlar xarab olurlar. Bu zaman mən çox üzr istəyirəm. Biz qısa aradan sonra qayıdacaq və ətraflı danışaq devam edəcək. Diktaban davam edir və mənə gəlir ki, bugün bütün insanları maraqlandıran bir mövzu barədə danışırıq. Rəna Səfərova Qida Təhlükəsizliyi İnstitutunun şöbə müdiri ilə bərabər sonuncu ilə o məqamda, maraqlı bir məqamda qalmışdıq ki, marketlərdən aldığımız məhsulları necə dezinfeksiya edə bilərik və dezinfeksiya edərkən müxtəlif məhsulları müxtəlif cür dezinfeksiya etdiyimizi bizə məlumat verdiniz. Biz qaldıq, deməli, elə tərəvəzlərdə ki, onları yumaq və belə deyək, qurulub soyuducuya qoymaq olmur. Məsələn, soğan, kartof, meyvələrdən portağal, narıngi və s. Onları alan kimi həmin öz qablaşdırmalarında, yəni belə deyək, klok qablaşmada onu dərhal biz eyvan varsa eyvana çıxardırıq və orada yerləşdiririk. Lazım olduqca oradan götürürük, təmizləyirik, istifadə edirik. Eyvanımız yoxdursa nə edirik biz? Eyvan yoxdursa mətbəxin elə bir yerinə qoyuruq ki, orayla bizim bir baş
yoldaşa təmasımız yoxdur. Yaxud tez-tez ora müraciət etmədiyimiz bir güşəyə qoyuruq. Rəna xanım, biz azərbaycanlılar sevirik. Misal üçün, əgər bu çay masasısa, çay masasında mütləq şəkildə mürəbbələrin yanında ləpə də olmalıdır. Yəni, həmişə, həm özümüz üçün, həm də qonaqlar üçün. Həm ki, xeyirlidir də, gündə bir ovuc yeməyimiz məsləhətdir. Amma açıq ləpə, biz Səma ilə həmişə bu haqda danışırıq ki, misal üçün, mən bu karantində düzü deyim, açıq ləpə almıram. Qabıqlı alıram, başlayıram onu sındırmağa. Bəli. Ən faydalısı da odur. Ən faydalısı odur. Ümumiyyətlə, açıq ləpənin təhlükəsi varmı? Və əgər kimsə açıq ləpə alırsa, bəlkə onda onu qovurmaq lazımdır ki, o koronavirus əgər varsa üzərində yox olsun. Bu haqda zəhmət olsun. Bilirsiniz, açıq ləpələr əlbəttə ki, marketdə satıldığı üçün və ora alıcılar daxil olduğu üçün və o əgər xüsusi vitrinlər arxasında deyil, sadəcə masalara qoyulub satılırsa, əlbəttə ki, yoluxma ehtimalı var. Yəni, ona bu xəstəliyi daşıyan şəxs toxunarsa, yenə də təkrar alınmasın. Yəni ki, yanında kimsə askırarsa, öskürərsə, sadəcə keçərsə, əlbəttə yoluxma riski var. Bunu, deməli, açıq şəkildə almaq istəyirsə alıcı, evə gətirərək əlbəttə ki, qovurmalıdır. Qovurduğu zaman həm o riski azaldır və hətta mən deyə bilərəm ki, yaxşı qovrulduqda həmin virus məhv olur. Yəni, onu sonra rahat istehlak edə bilər. Amma bütün bunların qarşısını almaq üçün qabıqlı şəkildə almaq daha məsləhətdir. Onu evə gətirib, sındırıb və istifadə etmək olar. Hətta qabıqlı alarkən mən əvvəl yuvuram onu. Bəli, onun yəni heç bir ziyanı yoxdur. O yalnız müsbət haldır, yəni yaxşıdır. Rəna xanım, tutalım biz ləvəngi hazırlayırıq və yaxud da şəkərbura paxlava pişiririk. Yəni, bu onsuz da bişəcək də sobanın içində. Onda həmin o açıq ləpədən istifadə edə bilərik. Sadəcə əlimizi sonra yəqin yulmalıyıq. Ümumiyyətlə, əllər hər zaman yulmalıdır. Gündə dəfələrlə yulmalıdır. Hətta, məsələn, heç siz çıxmamışsınız da evdən, məsləhətdir ki, əvvəlki normal hallara nisbətən 1-2 dəfə daha sıx-sıx yulsun. Adi qaydada 20 saniyə ərzində axar su altında sabunla, adi sabunla, hətta biz orada məsləhət veririk ki, maye sabun və adi sabun varsa, adi sabuna üstünlük verin, adi sabunla yulsun. Bərk sabunla. Bəli, bərk sabunla. Adi məişət sabunu. Adi məişət sabunu ilə daha məsləhətlidir, yulsun. Ümumiyyətlə, əllər marketdən gəldi, evə daxil olan kimi birinci iş əllər yulmalıdır, ondan sonra mətbəxə daxil olunmalıdır. Və qida ilə düzgün davranılmalıdır. Qida ilə, yəni qida hazırlandı, istəyirsiniz, yemək olsun və yaxud şirniyyat olsun, ondan sonra da mütləq əllər yuyulmalıdır. Ümumiyyətlə, elə çöldən içəri daxil, evə daxil olduq. Normal halda, yəni bəli, yuyulmalıdır. Dərhal əllər yuyulmalıdır. Yəni, bu bir qızıl qaydadır. Əllər yuyulmaq demişkən, istəyirik kiçik bir haşiyyə çıxaq. Evə gələrkən, bunu blogda da yazmışdım, çox həssas bir nüans var, biz buna diqqət eləmirik. Evə gəlirik, dəhlizin işığını yandırıb dəhlizə daxil oluruq və daha sonra vanna otağına daxil olub, əlimizi yuyanda yenə işığı yandırıb əlimizlə, daha sonra əlimizi yuyub. Gün ərzində təkrar olaraq həmin yerlərə əl vuranda, mənə gəlir ki, evdə ən virusu, ən belə deyək də, infeksiyalı yer sanki dəhlizin işığı ilə hamam otağının işığı. Bəli, onları mütəmadə olaraq dəstəyini əllə yandırmaq düzgün deyil. Karantində insanların bəzi qismi buna biganə yanaşsa da, bəzi qismi normal yanaşdı, ehtiyatlı davrandı, məsuliyyətli davrandı. Bəzi qism var idi ki, onlar çox panikaya düşdülər, çox həyəcan keçirdilər və çarəni hər şeydə axtarmağa çalışdılar. İnternetdə yayılan müxtəlif məlumatlar, məsləhətlər, bundan bu qədər yesəniz, bu çarə verəcək. Maraqlıdır ki, lazımsız və bəzən də həddini aşan vasitələrdən istifadə edib, bir misal var, qaş düzəltdiyimiz yerdə göz çıxarda bilərikmi? Nəyi çox dozada qəbul etsək, ondan nə fayda görəcəyik, əksinə xəstələnə bilərik? Mən sizin bu sualınıza cavab verəcəm, amma bundan öncə siz qeyd elədiniz ki, evlərdə və ümumiyyətlə iş ofislərdə, otaqlarda ən riskli hissələr, yəni dəstəklərdir, hamam otağının işıq yandırır, yəni o yanıb sönən yerlər. Mən bir qeyd etmək istəyirdim. Bu, ümumiyyətlə, bütün ölkələrdə bu fikir var idi ki, bəs əlimizi yuruq, təkrar çıxırıq, yenə də işığı söndürəndə biz onu yoluxmuş oluruq. Bu zaman biz məsləhət vermişdik ki, hamı əgər yanında dezinfektant yoxdursa, spirt yoxdursa, sadəcə nəm salfetkalarla açırıq qapını, içəri giririk, işığı yandırırıq, nəm salfetkanı dərhal hamama girəndə tullayırıq, əlimizi yuruq və çıxırıq. Gün ərzində açara toxunmuruq.
Bəli, hətta toxunuruqsa, onu balaca hamının çantasında artıq var idi, balaca spirtlər, hər şey, onunla dərhal dezinfeksiya edirik, hətta salfetkaya spirt püskürürük, yenə də təmizləyirik. Yəni, o mütəmadi vərdiş kimi bütün ümumiyyətlə buna elə oğlanlar da, kişilər də ev şəraitində, ofisdə bu həyat olunmalıdır. Bir paket salfeti alıb, içinə spirt də açıb tökdü ki, artıq çıxardan da rahat olsun. Bir-bir yox, bütün qutunu spirtləyib. Hətta bizim xadimələr də, yəni bizdə işdə, institutda və aktada onlar artıq bilirdilər ki, hansı otaqların hansı hissələri, pəncərələrin dəstəkləri, qapıların dəstəkləri hamısı dezinfektantlarla, yəni təmizlənən yuyulandan sonra dezinfektantlarla işlənilməlidir, təmizlənməlidir. Sizin ikinci sualınız, xatırladın zəhmət olmasa? Hansı vasitələrdə biz çarə axtarıb dozanı aşa bilərik? Belə bir müraciətlər olmuşdu ki, bir xanım, hətta yaşlı bir xanım gün ərzində 6-7 ədəd bütöv sarımsaq udmuşdu. Belə hallar və yaxud bəzi insanlar olmuş ki, həddindən çox, hətta yarım kilo və daha çox soğan ancaq yemişdilər ki, immun sistem yüksəlsin və bu ancaq bilirsiniz, boğaz nahiyələrinin, həzm belə deyək, üzvlərinin, bəli, orqanlarının zədələnməsinə gətirib çıxarmışdı. Yəni, həmin xanım sonra təcili yardıma müraciət eləmiş deməkdə, ağrıları ilə və s. Bu düzgün deyil. Ümumiyyətlə, mən birinci sualda da izah elədim. Nəsə normadan çox olmamalıdır. Hər şey norma qaydasında. Vitamin C də yeyilməlidir, A da, B də, E də hamısı yeyilməlidir, amma lazımı miqdarda ki, o balansı biz saxlayaq. Və pis vərdişlərdən, yəni ki, o immun sistemi aşağı salan faktorlardan biz uzaq olmalıq. Onları öz həyat tərzimizdən çıxarmalıq ki, immun sistem yüksək olsun. Və bilirsiniz necə, o baza gigiyena qaydalarına riayət etmək şərtinə əllər yuyulmalıdır, səthlər təmizlənməlidir, evin içi mütəmadi olaraq dezinfeksiya, xüsusilə mətbəx. Çünki mətbəxdə qida hazırlanır. Soğan suyunu hətta buruna tökənlər var. Uşaqlarla bu cür risk edənlər var. Çox ehtiyatlı olmaq lazım. Yəni, uşaqlara xüsusilə ehtiyatlı olmaq. Xüsusən də zəncəfilli normadan artıq yiyəndə o çox böyük ziyan edə bilər. Rəna xanım, biraz da gən saxlanma qaydasından danışaq. Məhsulların saxlanma qaydası. Biz marketdə bir məhsulu alırıq. Amma biz alanda onu bilmirik ki, bizə qədər bu məhsulu düzgün saxlayıblar, saxlamayıblar. Ət, toyuq məhsulları ola bilər, digər balıq məhsulları xüsusən təhlükəlidir. Bax, buna kim nəzarət edir və istehlakçı, müştəri ziyan çəkəndə, bax, bu saxlanılan məhsulun zərərini görəndə, düzgün saxlanılan məhsuldan getmir də, təbii ki, düzgün saxlanılmayan məhsuldan söhbət gedir. Kimə müraciət etməlidir? Ümumiyyətlə, iaşə məhsələrində, yəni marketlərdə qida məhsullarının düzgün saxlanmasına əlbəttə ki, ilk olaraq bunu marketin rəhbərliyi nəzarət etməlidir. Soyuducuların temperaturu, dondurucuların temperaturu mütəmadi olaraq hər gün, hətta bir neçə saatdan bir yoxlanılmalıdır. Və onlar hətta soyuducunun içərisində yerləşən qida məhsulu, ət məhsulları, toyuq məhsulları, süd və süd məhsulları, onlar hamısı düzgün paketlənib, düzgün, yəni ardıcıllıqla yerləşdirilməlidir ki, orada çarpılmaq pas çirklənmə halları olmasın. Amma ümumilikdə olaraq bütün bu satış məntəqələrini, yəni marketlərdə qida məhsullarının saxlanılması, satışı və digər bunların hamısına Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi riayət edir. Və əgər qida məhsulunda saxlanılmasında bir pozuntu halı olubsa və qidanın tərkibi pozulubsa, buna da akta nəzarət edilir. Mütəmadi olaraq monitorinqlar keçilir. Bunu alıcı deməli, görübsə, müşahidə edibsə, əlbəttə ki, ilk olaraq marketin rəhbərliyinə, menicillərə müraciət etməlidir. Heç bir tədbir görülməzsə və yaxud onun istədiyi vəziyyət nəzərə alınmazsa, bizim Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinə birbaşa olaraq bizdə, deməli, çağrı mərkəzi var, 1003. Həmin mərkəzə müraciət edib, həmin marketin ünvanı və vəziyyəti ətraflı olaraq məlumat verə bilər. Amma əgər orada məhsul xarab olubsa, insan onu qəbul edibsə və zəhərlənmə halları baş veribsə, əlbəttə ilk öncə ilk tibbi yardıma, yəni həkimə müraciət olunur və bilirsiniz, indi onu sübut etmək bizdə indi elə dövrdə hamının telefonu var, bunun şəkli çəkilir, hansını alıbsa, bunun üzərindəki qablaşdırma pozulubsa və yaxud tarixi keçibsə,
Ümumiyyətlə, biz həmişə düzgün olmayıbsa. Düzgün deyilsə, yəni temperatur lazımı temperaturdan aşağı olubsa, isti, yəni artıq olubsa, bunların hamısını olduğu kimi diqqətli olmalıdır alıcılar və məlumat verməlidirlər Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinə. Amma bir məsləhə, biz hər zaman təlimatlandırıcı çıxışlarımızda əhalini tövsiyələrimiz olur və əhalini alış-veriş etdiyi zaman nələrə xüsusilə fikir verməlidir. Həmişə bunu biz yəni vurğulayırıq. İlk öncə biz xarab olmayan məhsulları, tez xarab olmayan məhsulları almağı məsləhət bilirik. Daha sonda artıq marketdən çıxana yaxın ki, alış-veriş bitib, tez xarab ola bilən məhsulları götürün. Bəli, soyuduculara, dondurucularə etmə və alanda çox diqqətli olun. Əlbəttə onun üstündə baxılmalıdır ki, bunun vaxtı nə zaman bitir. Keçibsə onu yəni çağırıb menecerlərə, satıcılara məlumat vermək lazımdır ki, bunun vaxtı bitib, amma hələ də vitrindədir. Və yaxud baxmalıdır qablaşdırma. Elə məhsul ola bilər ki, qida məhsulu paketi pozulub, suyu axıb, belə hallar. Onu almayın. Kəsmik misal üçün. Bəli, kəsmik. Süd məhsulları, bəli, elə məhsulları götürməyin. Ət məhsulları ola bilər, suyu axıdılmış ola bilər, paketi zədələnmiş. Elə məhsulları götürməkdən çəkinin. Yəni, bir akta olaraq bizim məsləhətimiz budur. Bir də bax, bu dondurulmuş toyuq məsələsinə gələk. Biz necə bilək ki, bu təkrar dondurulub? Düzdür, deyirlər ki, rəngi dəyişir. Amma buna hər kəs fikir verməyə bilər və rəng çalarlarından da o qədər başa düşə bilmər. Nə dərəcədə bunun rəngi dəyişib ya yox, təkrar dondurulub və yaxud yox. Bu məsələni necə aydınlaşdıraq, bir qədər ona da işıqlandıraq? Bilirsiniz, bu çox həssas məsələdir. O, rəngi dəyişməyibsə, qoxu yoxdursa, paketində zədələnmə yoxdursa, bunu alıcı dərhal başa düşməyə bilər. Özü baxmalıdır, diqqətli. Amma yenə də diqqətli və həssas olmalıdır. Çünki məhsul bir neçə dəfə çıxarılıb, təkrar donu açılıb və dondurulursa, artıq onun keyfiyyəti aşağı düşür həmin məhsulun və onda ola bilər ki, düzgün rəftar olunmazsa artıq tərkibində başlaya bilər bakteriyalar, yəni yoluxma halları orada olsun, zərər vericilərin inkişafı və bunlar da xüsusi qoxu verə bilərlər. Ona görə çox həssas olmalıdır alıcı. Pis qoxusu varsa və yaxud qablaşdırılmada görürsə, adı pozulubsa, etiketdə bir pozulma halları. Su axıb, donub. Hə, içində dondurulmuş qanlı su, yəni ət məhsuludursa, bəli, varsa onu götürməkdən çəkinsinlər. Məsləhət vermirik. Yenə də məsuliyyət öz üzərimizə düşür. Bəli, alıcı daha ayıq, daha diqqətli olmalıdır. Rəna xanım, bəli. Bu karantin dövründə bir ara, yadızdadırsa, hamı evdə idi, izolyasiyada idi və restoranlara da işləmək icazə verilmədi, yalnız evə çatdırılma xidməti. Və təbii ki, kimsə yararlanırdı həmin bu xidmətdən, kifayət qədər insan, əsasən də işə çıxmağa məcbur olan adamlar. Amma biz ki, bu sifariş edirik ya yeməyi, yeməyi gətirirlər. Sizdən soruşmaq istəyirəm ki, bunun təhlükəsi ola bilərmi, yoxsa yox? Məhz evə sifariş etdiyimiz o paketləri mi deyim, yeməyin özünü mü deyim? Ümumiyyətlə, kafe və restoranların işləməsinə, onların qida hazırlanmasına, hamısına orada yəni qayda və tövsiyələr bizim agentlik tərəfindən hazırlanıb təqdim olmuşdur və mütəmadi olaraq... O haqda sual olacaq, Səma sual verəcək. Mütəmadi olaraq, yəni biz yenə də o nəzarəti saxlayırıq, o monitoringlar var. Amma bəzən ola bilər ki, onu çatdıran şəxs və yaxud hazırlayan şəxs qayda pozuntusu eləyə bilər və yoluxdura bilər. Bəli, bilirsiniz, mən desəm ki, yox, ola bilməz, bu düz deyil. Çünki həmin onu yeməyi, qidanı çatdıran şəxs o xəstəliyin daşıcısıdırsa, hətta özü bilmirsə, yoluxma ehtimalı ola bilər. Amma burada da yəni, maksimum xüsusilə pandemiya dövründə çalışırıq ki, yəni, o qaydalara rəyət olunsun. Və o məhsələrin rəhbərləri də, menicirlər də buna xüsusi nəzarət etməlidirlər. Yəni, bizim insanlar kim ki istəyir sifarişlər eləsin, hər şey onlayn yolu ilə olmalıdır. Ümumiyyətlə, alış-veriş pul, nağd pulla olmamalıdır. O gətirən, qidanı gətirən şəxs çox yaxın məsafədən ondan götürülməməlidir. Uzaq məsafə və onunla çox ünsiyyətə girmək lazım deyil. Yəni, ödəniş olundu, qida qəbul olundu içəri. Orada da yəni ehtiyatla olunmalıdır. Yəni, bir sulu qidadırsa təkrar bir isidilərdir, bir qaynadılardır, sonra qəbul edilərdir. Amma bilirsiniz, bir akta olaraq biz həmişə xüsusilə pandemiya dövründə insanlara, əhaliyə, yəni müraciət edərək deyirdik ki, bacardığınız qədər çalışın qidanı evdə özünüz hazırlayasınız. Sifarişləri biraz az
azaldasınız sifarişlərə, yəni kafe və restoranlardan qidalanmanı azaldasınız, xüsusilə bu dövrlərdə. Amma kiçik və orta biznesi də biz belə də dəstək olmaq istəyirik. Bəli. Ona görə məliyə ki, qızdıranda problem olmur. Bəli, o yəni risk azalır. Azal. Hətta yoluxma olmaya da bilər. Yəni orada məhv olur. Amma yüksək temperaturda. Amma var. Hazırda kafe və restoranlar saat 6-ya qədər işləyirlər. Və bir çox şəxsləri artıq bir sosial şəbəkədə görürük ki, onlar rahatlıqla hətta nəinki tək özlərini nahar etməyə çox sayda dostları ilə gedirlər. Ailəvi gedənlər də var. Burada necə olacaq məsələ? Kafe və restoranlarda bu təhlükəsizlik qaydalarında biz qonaq olaraq, müştəri olaraq nəyə diqqət edək ki? Bu varsa, deməli, yoluxa bilərik. Bir də ikinci bir nüans ola bilər, vaxt olmasın deyə tez deyirəm. Mağazalarda da satıcıların maska taxıb əlcək taxmağı o deməkdirmi ki, oradakı satılan məhsullar da təhlükəsizdir. Çünki o insan saçına əl vurur, pula əl vurur, nəyəsə toxunur və təzdən rezin əlcəkdə olsa belə, rezin əlcəyin səhtində qalır virus. Nə fərqi var ki, əldə ya da rezində? Burada nələrə diqqət edək? Sizin birinci sualınızı cavablandırım. Ümumiyyətlə, mən bilirəm, mövsüm, yəni isti havalarda hamı ailə ilə istirahət etmək istəyir. Burada biz məsləhət veririk ki, bacardığınız qədər içəri məkanlarda, qapalı məkanlarda yox. Çünki elə restoran kafelər var, açıq havadadır. Açıq havada olan restoran kafelərə müraciət edin. Bəli, bu yoluxmanın riskini və faizini azaldır. Bəli, azaldır. Yəni, havalanma yaxşı olsun orada. İkinci fikir verməlisiniz, yəni bir qonaq kimi gedib istirahət etmək istəyən insan kimi masalar arasında məsafə 2 metr olsun, ən azı 2 metr olsun və orada siz fikir verməlisiniz ki, yəni sizdən əvvəl həmin masada əyləşən insanlar durub gedəndən sonra masaüstü örtüklər mütləq dəyişilməlidir. Orada istifadə olunan qablar, ləvazimatlar mütləq şəkildə yenilənməlidir, təzələnməlidir və onlar xüsusi konteynerlərə yığılmalıdır. Yəni bunu da siz yəni ora çox gedən şəxs kimi nəzarət edə bilərsiniz. Ümumiyyətlə orada xidmət edən ofisiantlar xüsusi geyimdə olmalıdırlar, maskada, əlcəkdə. Müəyyən bir məsafəni saxlamalıdırlar və qidaya həmin ora gələn qonaqların yəni seçim edərkən birbaşa, çünki elə kafe, restoranlar var ki, onu gələn qonaq özü göstərib seçim edə bilər ki, bunu istəyirəm, bunu istəyirəm. Bəli, onda onlar birbaşa həmin qida məhsullarına toxunmasınlar, vitrinin arxasından sifarişlərini içsinlər. Bir də Rəna xanım, post-pandemiya dövründən sonra, bax, bu hamısı koronavirusla bağlı bu mübarizə tək yaxşı bitsin, yaxşı sonlansın, qida təhlükəsizliyi agentliyi ümumiyyətlə hansı istiqamətdə daha çox işlər aparacaq? Yəni nəzarət daha çox hansı istiqamətdə olacaq? Ümumiyyətlə postpandemiya dövründə bizdə əsas konsentrasiya mərkəzi olacaq, deməli, bütün ictimai iyyəşə müəssisələri, bura kafe, restoranlar, marketlər, yəni satış məntəqələri, bunlara daimi olaraq bizim nəzarətimiz olacaq, güclü olacaq. Həm marketlərə ki, orada deməli, artıq alış-veriş bitəndən sonra dezinfeksiya işləri olsun. Ümumiyyətlə, bu restoran və kafelərdə də xidmət bitəndən sonra dezinfeksiya işləri olsun. O, bayaq qeyd etdiyim məqamlara xüsusilə məsafələr, yəni rəyat olsun. Bəli, onların hamısına bizim agentlik nəzarət edəcək. Təşəkkür edirik. Çox sağ olun. Bu qədər doğğun cavab verdiyiniz üçün suallarımız. Çox sağ olun, təşəkkür edirik Rəna xanım. Bizim qonağımız Rəna Səfərova, Qida Təhlükəsizliyi İnstitutunun şöbə müdiri və molekulyar biologiya üzrə fəlsəfə doktoru idi. Çox sağ olun, faydalı məsləhətlər verdiniz bizə. Sizə də sağ olun. Təşəkkür edirik. Qısa aradan sonra buradayıq, Diktavanda.